edildi. Vaxtilə cəbhə xətti, təmas xətti adlandırılan ərazilərdə yerləşən kəndlərin sakinlərinə təsərrüfat işləri ilə məşğul olmağa düşmən imkan vermirdi. Sahələri mütəmadi atəşə tutan düşmən iş prosesini çətinləşdirirdi. Ordumuzun döyüş meydanında qələbəsi, noyabrın 10-da Ermənistanın təslim olması bu problemləri də həll etdi. İndi sakinlər, həmçinin fermerlər sahələrdə rahat işləri ilə məşğul olur. Hazırda pambıq sahələrində qızğın iş gedir, fermerlər ağ qızıl yığır. Sentyabrın 27-sindən başlayan vətən müharibəsi pambıq yığımı dövrünə təsadüf etdiyindən və düşmən tərəfindən kənd təsərrüfatı texnikasının mütəmadi atəşə tutulması təmas xəttinə yaxın ərazilərdə yığım prosesini çətinləşdirib. Noyabrın 20-sinə dək təmas xətti hesab edilən ərazidə yerləşən Ağdamın Mirəşşelli kəndinin əkin sahələri erməni silahlı birləşmələrinin mütəmadi atəşinə məruz qalsa da, kənd cəmaatı əkin prosesini təqvim planına uyğun həyata keçirə bilib. Buralar atəş altında olduğuna görə bizim pambıq yığımı tamamilə gidildi. İndi bugün Allah'a şükür, min şükür, Ağdam rayonu işğaldan azad olunub. Müharibənin başa çatması ilə əlaqədar biz kəndimizdə üzüm məhsul yığımına başlamışıq. Sahələrimizdə bol məhsul var. Hal-hazırda yığım davam edir və orta məhsullarımız 40-45 sentner arasında bol məhsul götürdük. Noyabrın 10-da vətən müharibəsinin qələbəmizlə başa çatmasından sonra vaxtilə düşmənin mütəmadi atəşə tutduğu sahələrdə indi rahat şəkildə pambıq yığım aparılır. Yığımın vaxtında başa çatması üçün bu rayonlara əlavə kənd təsərrüfatı texnikaları göndərilib. Bugünə dək Ağdam rayonunda orta məhsuldarlıq 23,69 sentinərə çatıb. Tərtər rayonunda isə bu göstərici 23,89 sentinərdir. Bütün pambıçılıq tarixinin ən yüksək göstəricisi qeyd alınıbdır. 31 sentner bugün olan məlumata görə orta məhsuldarlıq vardı. Ötən il Azərbaycanda mövsümün yekununda 295 min ton pambıq yığılaraq qəbul məntəqələrinə təhvil verilmişdi. Bugün ölkədə hələ pambıq yığımı davam edir. Artıq 310 min tona yaxın məhsul yığılaraq təhvil verilibdir. Artıq Ağdam rayonu tam şəkildə işğaldan azad olunubdur və biz də söz veririk ki, pambıçılıqda əldə olunan bu yüksək göstəriciləri mövsüm sonuna qədər yeniləyəcəyik. Qeyd edək ki, ölkə üzrə pambıq yığımı hələ də davam edir. Sadə Tayaz qızı, Vicay Cahangirli, Şəlalə Rəşirnova, ATV Xəbər.